oğul dərdi Qazaq kişini yatağa saldı. Unutmaram səni, ağlaram bala. Fuadla bağlı Goranboy rayonundan hansı xəbər gəldi? Türkiyədəki həkim Mələklə bağlı nə deyəcək? Mələklə bağlı aldığım o xəbər... 3 yaşlı Mələk ölümün astanasında. Mələk o əməliyyatdan salamat çıxmalıdır. Nənə balayına getmək üçün nəvəsini küçüyə attı. Qaynanam deyir, mən evimi satıram, gedirəm balayına. Gəlini sən axtarıram, gəlib fəryad elədi. 11-ci həyat yoldaşı, 5-ci həyat yoldaşı. 5-ci? Onun evləndiyi türk vətəndaşı studiyaya zəng eləyib nələri deyəcək. Mən şok oldum. Anasından imtina eləyən Aytacın sonrakı taleyi necə olacaq? Mən həyatım təhlükədədir. Aytacdan şok qərar. Atasının evini ələ keçirmək üçün bacısını dəlxanaya saldı. Bundan xəbər tutan Rusiyadakı qardaş nə elədi? Bugün saat 4-də sən axtarıram da.